Əziz və hörmətli həmvətənlər, salam, hər vaxtınız xeyir olsun. Canlı verilişimizə başlayırıq və İranın gündəmində olan əsas xəbərlər demək olar ki, İran riyalı, yəni İranın vahid pulunu riyalı parsiyə çevirir. Eləcə də Güney Azərbaycandan olan məhbuslar, onların haqqında hər hansı bir bilgilər yox. Təbrizdə su qıtlığı davam etməkdədir. Həm yerlərimiz, həm vətənlərimiz bundan dolayı ciddi əziyyət çəkirlər və vaxt aşırı, yəni işıqların sönməsi, bərqin qət olması yayın isti vaxtında daha bir ciddi problem. Hətta toylara belə, lazım olan toylara suları otobuslarla bəzən, yəni sərnişin əvəzinə o dolları doldurub yığırlar və aparıb toylarda istifadə edirlər. Vəziyyət yəni elə bir acınacaqlı bir durumdur ki, buna cavabdeh də yox ki, birdən-birə Təbrizin bir çox bölgələrində, yəni məntəqələrində nə üçün yayın bu isti vaxtında su qıtlığı var və işıqlar nədən tez-tez yəni kəsilir? Urmugöldəki qurmaqdadır. Get-gedə yəni onun da çərçivəsi daralır. Bu yəni bir acınacaqlı xəbərlər Güney Azərbaycanla bağlı. Amma İranın daxili durumu necədir? İranda ümumiyyətlə daxili vəziyyət nə yerdədir? Sayın doktor Maşallah bəy Rəzmi bu günləri bizim verilişimizin qonağıdır ki, sanıram ki, həm İranın daxili məsələsi, beynəlxalq demək olar ki, iqtisadi təhrimlər, sanksiyalar, eləcə də İranın atom problemi və digər məsələlər bugünkü bizim gündəlik verilişimizə daxildir. Sayın Maşallah bəy, təşəkkür edirəm və çox sağ olun yenə də bizimlə. Siz çox önəmli və mühüm, yəni mövzularla bağlı həmişə biz sizə əziyyət veririk. İmumilikdə, yəni buyurun, İranın daxili vəziyyəti, yəni durum necədir? Qarşı durmalar nə yerdədir və onun ardınca biz sizə suallardan müraciət edəcəyik. Mümkün olsa ümumi bir İranın siyasi mənzərəsindən həm vətənlərimizə bilgi verərdiniz. Buyurun. Hər şeydən əvvəl mən həm vətənlərimizə və Günas TV-nin tamaşaçılarına selam ərz edirəm. İranın vəziyyətin az çox həm vətənlərimiz eşidirlər. Ancaq bir günləri çalışırıq ki, bir miqdar onları faktla və bir sistematik vəziyyətdə tozih verək ki, həmdənlərimiz külli halətdə xəbərlər olsun ki, məmləkətdə nə keçir. Hər halda bunu deyim ki, iki həftə bundan qabaq İran Sazmanı Xaribari Cəhani FAO ona kandid olmuşdu. FAO-nun 180 üzvü vardı. O 180 üzvüdən ancaq 2 rəy İran gətiribdi. Ki onun bir rəyi İranın özününki idi, biri də Suriyanınki idi. Yəni bir belə hay-küy salmanın müdiriyyəti dünyada şirkət eləyirik, əbər qüdrətlərlə mübarizə eləyirik. Deyən ola sənin dostun kimdir, səni kim hesaba qoyurur, sənin yerin hardadır. Vaxtı bir dənə Xaribari Cəhanının müdiriyyəti gözdə növbətidir. Hər hal hamı məmləkətlər ki, üzvüdürlər, kandid olub orada rəy gətirə bilərlər. Orada İran kandid olubdur və 180 nəfərdən fəqət 2 nəfər buna 2 rəy gətirib ki, biri öz rəyidir, biri də Suriyanın rəyidir. Ondan sonra hətta o birilərə ki, müftən nəf verir, pul verir, kömək eləyir, çalışır ki, beynəlinəli məcalisdə onların səsin, rəyin alsın. Onlar da daha hazır deyirlər İrana. Ermənistan kimi ölkə ki, var yoxun Cumhuri İslamiyyə mədyundur. O da İrana rəy vermir bu cür yerlərdə vəziyyətində. Bu, İranın o izolə olması məsələsidir. Xarici şəraitində, beynəlminəli səhnədə bu fəlakətə düşməsidir. Daxildə hər halda bir neçə dənə məktublar yazılıbdır. O adamların vəsiləsi ilə ki, hər hal hökumət onların əlindədir. Ələmülhüda İmam Cümeyi Xorasan suxənranlıq eləyibdir.
Hüccəti Kirmani, ki İmam Cümeyi Kirmani de qabaqçadan o Müsbahiyaz diye kağız yazıbdı. Ve bir ayrı adamlar hamısı vəziyyəti xəterinat görürlər ve hükümetin yap belə pis şəraitdə ərz yaptığı eləyirlər. Ələmülhüda deyir ki, inqilabdan bu yan tərəfə indiki vəziyyətə düşər olmamışdıq ve gələcəkdəki seçkilər də ən fəlakətli seçkilər olacaqdı. Çünki məlum deyil, dostundan düşməni tanımaq olmur ki, kimdir. O adam İmam Cümeyi Məşəd özü bir böyük qüdrəti vardı o məntəqədə və hökumətdə nəxşi var. Ya Höcəti Kirmani ki, Şah dövrəsinin zindanlarındandır, o İmam Cümeyi Məşəd olubdu, o götürür Misbah-ı Yəzdiyə kağız yazır ki, bu vəziyyət ki, qabağa gəlibdir, sənin təqsirindir. Sən Əhmədi Nəjadı himayət eləyibsən, həm birinci dövrə, həm ikinci dövrə intixab olmağına. İndi vəziyyət yetişib bura ki, məmləkət bombəstə yetişibdir və xətəri izmihlal-i nizam, süqut-i nizam hamının dilindən eşidilir. Mütəxəssislər, qarşınaslar deyirlər ki, iqtisadiyyat bir vəziyyətdədir ki, belə davam gətirə bilməyəcəkdir. Daxildə bu müxalifətlərin nümunələri ki, cəmaatın tərəfindən müxalifət olur. Hökumət ondan ötürü ki, bu müxalifətləri sakit eləsin, dəstə-dəstə görürsünüz, edam eləyir. Əfi Binəlinin dediğine göre Cumhur-i İslamı özü edam eləyibdir ki, birinci 6 ayda, o Hristiyan ilinin birinci 6 ayında bu 290 nəfər edam olublar vəziyyətində. Və bu nişan verir ki, hər gün 2 nəfər İranda edam olubdur. Hər gün, yəni gün hesabından desən, hər gün 2 nəfər. Bəzi günlər şahid olmayıb, əvəzində məsələn Juanın 15-də bir gündə 15 nəfər zatda Qızıl Hesarda edam eləyiblər, 7 nəfər evində edam eləyiblər. Yəni bu cür bu vəziyyət var ki, müxalifət daxildə cəmaatın nifrətinin müqabilində bu hərəkətləri hökumət özündən göstərir. İqtisadın vəziyyətin görürsüz, o cür ki, Əhmədi Nəjad gəlir, Pastor Rariq Qaçaqçı adı ilə mərifçilik eləyir, 80 bəndər qaçaq bəndəri məmləkətdə vardı. Onu da yenə Sənduğu Beynəlmiləli Pulun dediğine göre İranda qaçaqdan geçen il 20 milyard dolar dərəmət olubdu. Yani iqtisadın üçdən biri İranda qaçaq yolundan əncam tapır. Bu qaçaq ümumiyyətən pastorların əlindədir. Çünkü orada bəndərlər onların əlindədir. O mənatiqi, azad ticari onların İskelelerle. əlindədir. Bəli, onlar hamısı o tərəqədəndir və bu iqtisadın üçdən biri qaçaq yolu ilədir və bunlar keçən il 20 milyard dolar bu qaçaqdan istifadə aparıblar, bəhrələniblər. Bu cür çapqın vəziyyəti vardı daxildə. Azadlıqların mordində görürsünüz ki, hər kəs danışır, tuturlar, özlərinin hətta yaxın adamlarına da rəhm eləmirlər. Nümunəsi görürsünüz, Xəzəlinin oğlun, Xəzəli özü Cümhur-i İslamının böyük ruhanlarındandır. Onun oğlu Mehdi Xəzəli veblağında bir tənz yazmağa görə gene onu zindana salıb. Yani müxaliflər ki, heç öz müvafiqlərin, İslam Cumhuriyyəsinin öz becətdiyi qüvvələrə də rəhm eləmirlər. Ondan ötürü ki, öz vəziyyətlərin xətərdə görürlər. Məntəqəyi vəziyyətləri də ondan pisdir. Ondan ötürü ki, indi Suriyada keçən hadisələri bunlar özlərinin əleyhinə tuturlar. Və o babətdə çalışırlar ki, Suriyanın hökumətin təqviyyət eləsinlər, onu himayət eləsinlər və o bir ona nəcat yolu tapsınlar, ta özləri bir qaçaq yolu qalsın onlara. Hər halda bunlar indi bu umumi vəziyyətdir, yəni beynəlmiləli vəziyyətləri o cürdür ki, FAO-da rəy gətirmirlər. Məntiqəyi vəziyyətləri budur ki, tamam qüdrətlərin qoyublar ki, Suriyadan himayət eləsinlər, çünki özləri xətərə düşür. Daxili vəziyyətlərində müxalifətləri qabağın almaq üçün danışanı tuturlar və o vəziyyəti
ki icat edildiler, özleri korkuyorlar ki süqut eləsin. İqtisadiyyat, cemaatin vəziyyəti xarablaşıbdır, çünkü dahi heç sistem kalmayıbdır. Ondan sonra da indi eşidibsiniz ki, deyirlər, çox adamlar daha qadir deyirlər, bərqin, qazın, pulun versinlər və dövlət qərarlı olubdur ki, o yaranələri ki, tökürdü millətin hesabına, onları dahi hesaba tökməsin, onlara bir ayrı hesab açacaqlar. O hesabdan idarə bərq, idarə su, idarə qaz özləri məsrəf olunan şey götürəcəklər. İndi bir şey qalsa o cəmaata yetişəcək. Qalmasa dahi heç də. Yəni əmələn bu şivə ilə o yaranələrin verməsini də kəsəcəklər. İqtisadi vəziyyət çox şədid millətə fişar gətirir və onu da cüziyyatında indi söhbətin idaməsində danışarıq da bəs. Bəli, maraqlıdır. Aydındır, təşəkkür. Maraqlıdır. Deməli, dünyada hal-hazırda Suriyadan başqa bu məmləkətin, bu ölkənin dostu yoxdur. Təbii ki, Rusiya və Çin bunların mənafi dostlarıdır. Yəni, o zaman ki, mənafiləri icab edir, Çin və Rusiya bunlardan himayət edir. Etməyəndə, yəni bu cür yəqin ki, kiçik məsələlərdə onlar heç İranı millikdə saymazlar. O ciddi məsələyə gələndə İrandan küllü miqdarda yəni bir şeylər tələb edirlər. Ondan sonra beynəlxalq təşkilatlarda filan da bəzən hər iki ölkə veto haqlarından da istifadə edirlər. Çünki onun qarşılığında çoxlu yəni imkanlar, maddi vəsaitlər əldə edirlər İrandan. Sayın Maşallah bəy, bu İran rəsmilərinin arasındakı bu qarşıdurmalar, yəni bu nədən, səbəb nədir ki, bu get-gedə əvəzin ki, yəni bunlar müəyyən təcrübələr əsasən əldə razılıqlar edələr. Amma biz görmüşdük, yəni illər bundan öncə ciddi bir şey olanda rəhbəriyyət müdaxilə edirdi. Yəni dini rəhbər və son söz onun idi, hər kəsi yerində oturdurdu. Sözünü eşidirdilər, qəbul edirdilər, amma son dövrdə bu məsələ belə deyir. Bu get-gedə daha da dərinləşir. Rəhbəriyyəti sayan yox. Rəhbəriyyətin ətrafındakılar Cumhurbaşqanını saymır. Cumhurbaşqanının ətrafındakılar parlamentı hesaba salmır. Yəni bu sistem, bu icra edici qüvvələr ki var, bu qüvvələr hal-hazırda bir-birləri ilə yəni bir balanssız bir yəni balans saxlayıb bir siyasət yürüdə bilmirlər. Bu nədir bu dərinləşmələrin səbəbi? Və yaxud bu ehtimal var mı bu məsələ nisbət, yəni qabaqçı kimi öz rəval adlı bir vəziyyətə gələ çıxar? Nə düşünürsünüz siz? Belə nəzərə yetişir ki, gələn seçkilərəcən, o Məclisi Şura İslamının seçkilərəcən bu ixtilaflar günbəgün artacaq. Çün əsas da o cür ki, ələnən də deyirlər, budur ki, istəyirlər gələndəki məclisdə, yəni o 10-cu məclis ki, seçiləcəkdir, İsfənd ayında seçkilər olacaqdır. Orada Əhmədinəcadın cinahı ilə Xamneyinin cinahı istəyirlər bir-birləri ilə rəqabət eləsinlər və parlamanı keçirsinlər öz əllərinə və istədikləri qanunları orada qabağa aparsınlar. Bu zahiri qəziyyədir. Zahiri qəziyyədir ki, cəmaatə deyirlər və buna müntəzir gələk olaq ki, günbəgündə təşdid olar. Çünki bu şəraitdən bəzi cəryanlar ki, hökumətin kənarındadırlar, istifadə edirlər və bir miqdar ifşagərlik olur və ixtilafların üstü açılır. Amma əsas ixtilaf ki, bahis olur bu məsail qabağa geçsin, Cümhuri İslami siyasətə aid daxili, xarici, iqtisadi və fərhəngi ərsələrində bombəstə yetişməsidir. Yəni, əmələn dahi hökumət o cür ki, qabaqcan eləyə bilirdi, biləxərə hakimiyyətin qabağı aparsın və sözün yerisin həm millətin yanında, həm dünyada adamlar vardılar və qüvvələr vardılar ki, onun sözünə qulaq asırdılar. Vəli, indi o yoxdur. Beynəlmiləli məcamiyədə ki, nümunəsini dedim, o bir vəziyyət idi. Ya Suriyyənin rabitəsində bir mövzuya işarə edeyim. Mən bu Lezeko ruznaməsinin tikəsini kəsmişəm, gətirmişəm. Bunda calib məsələ yazıbdır. Ayın 15-də, Juyənin 15-də Lezeko jurnalında yazıbdır ki,
İran təsmin tutub da Suriyanı nəcat vermək üçün 5 milyard 800 min dolar köməkçi nəqdi eləsin. Bunun 1 milyard yarımı bilafasilə verilibdir, onların hesabına tökülübdir. Bəqiyyəsi də gələn aylarda töküləcəkdir o hesaba. Və ondan ötürü ki, bu böhran ki Suriyada vücuda gəlibdir, oranın iqtisadi küllən fələc olubdur. Etisaplar her şeyi işten salıbla, daxili sərmayalar hamısı oradan kaçıbla, indi de kendidir, günde sərmayayı daxili hatta Lübnan'a, etrafdaki ölkələrə imkanları vardı. Gedirlər, baylar boşalıbla, hamı hesabların çıxadıbdır. Və əgər Türkiyənin köməyi olmasa ki, demək ki, kimin ya Alep kimin böyük şəhərlərin azuqəsin ya ehtiyacın təmin eləsin, onlarda ya aclıq da qabağa gələr. Çünki dövlətin vəziyyəti çox xarabdır o babətdə. Cumhuriyyə İslamı təsmin tutubdur 5 milyard 800 min dolar kömək bilavəz eləsin Suriyanı nəcat verməyə. Onun kənarında elə bu Lezekonun yazdığına görə İran 9 ayacan gündə 290 min boşca məccani nəf verəcəkdi ki, Suriyanın palaşqahları yatmasınlar və orada benzin, neft və qaz məsələsi təmin olunsun. Bu, o əbadi nişan verir ki, məsələn, Suriyanı əllərində saxlamaq üçün nə vəziyyətdə pul xərcləyirlər, nə cür, heç kəs dünyada bir dənə özünə dəstək yaratmaq üçün ya dost qazanmaq üçün bir belə milletin servetin ve pulun ota töhmez ki bunlar tökülürler. Veli harici sahelerde çok tähk alıbla ve korkulla Suriye'de ellerinden geçse dahi məntəqədəki siyasetleri 30 illik 32 illik sermaye güzarlıkları hamısı puça çıkacaktı. O bir ihtilaflarından biridir ki bu vəziyyət dərvaqa harici siyasetler getmir qabağa və günaha salırlar bir-birlərinin boynuna o cürüsü. Bunun əlbəttə günahı əslisi də Cumhuriyyə İslamının rəhbərinin boynundadır. Yadınızda olsa 2 il bundan qabaq Barack Obama ki, istəyirdi hüsnü niyyətlə İranla bərxurd eləsin, bayram münasibətinə İranlılara bir təbrik yolladı, Novruz bayramı. Birinci dəfə idi ki, həm milləti İrana, həm hökumət adamlarına Novruzu təbrik dedi. Və onda arzu elədi ki, İran tezliklə camiyeyi cəhaniyə geçsin və öz şahiste yerin milletlerin arasında tapsın. Onun dalısıcan Xamneyi bir suxənranlığında dedi ki, o şey ki Obama arz eləyir bizə, dəqiqən o şeydir ki, biz əslən istəmirik. Yəni, əslən biz istəmirik o istədiyi camiyeyi cəhaniyə qeydaq. Və təhlilləri də budur ki, əgər İranın münasibəti Qərbinən və Amerika ilə məxsusən addılaşsa, Cumhuriyyə İslamı məcburdur bir seri qanun qaydaları riayət eləsin. O tərəfdən də vaxtı münasibət addılaşır, turist gələcək, qarşınas gələcək ya tacir gələcək və millət, dünya adamları gələcəkdir və bu daxildə bu yaratdığı vəziyyəti ki, hökuməti zorla, sərnizə gücü ilə saxlayıblar, onu dahi o dünyanın gözünün qabağında idamə verənməyəcəklər. Budur ki, bu indiki bu inzivai beynəlmiləli ki, qabağa gəlibdir, özləri istəyiblər, Xamneyi istəyibdir, dəqiq misal dedim daha elə Obamanın o cür dostluq əli uzatmışdı, qabaqda əlinə ot bastılar və indi də o çomağın o bir tərəfini çörübdü. Amerikan siyasətin təqribən qeytərib də həmin şəraitə ki, Bush dövrəsində var idi. Nəhayətdə bu beynəlmiləli siyasətlərin şikəsti bir əsas müşküllərdəndir ki, hökumətin içində əməl olur. Amma çün siyasəti xaricini rəhbər təyin edirik, və cemaatin haqqı yoxdur siyaset haricinden intiqad edersin. Çünkü deyirlər, rəhbərin sözünün üstünde söz deyilibdir. Bu meselelerden az mətbuatda, İran mətbuatında yazılır ya söhbət olunur. Az mı çox müsahibələrdə bu sözlerden olur. Vəli ciddi surətdə, məxsusən dövlətli jurnallarda mütləq bu məsailədən söhbət gedir. Amma ixtilafların bir əsası budur ki, daha bu siyasəti ki, dünya ilə
keşmekeşte, həmişə cəngidə, həmişə böhran yaratmaqda, həmişə terrorizmdən himayət eləməkdə, həmişə səy eləməkdə ki, BNO-yu özlərin qudret məntəqəyi və cəhani qudret görsəsində o siyaset şikəs yiyibdir, o cəmbəsidir. Daxili ləhazdan bunlar biləxərə Xümeyni yadızda olsa demişdi ki, Cümhuri İslamı da su, bərq, otobus məccanı olacaqdır. Yəni o vədə ilə gəlmişdi. İstidlal da bu idi ki, İslamda su satmaq haramdır. İşıq da ki, Fatimə-i Zəhranın kəbinidir. Onu əslən cəyib pul almayasan İslamda. Otobus da vəsail nəqliyyədir. Cəmaat gedəcəklişə bizim məsələn imkanatımız vardı. Belə bir şey. İndi millətin böyük dərdindən biri bu suun, bərqin, qazın, otobusun xərcin verməkdir ki, dediğim kimi o İndi dahi millet qadir dəyi o qəbizləri pərdaxt eləsin və dövlət təsmin tutur ki, dahi hesaba töhməsin yarana pulların, bəlkə onu bir ayrı hesabda qoysun ki, özləri hər vaxt söhdülü ondan götürsün, nə də o adamın adını olsun, fəqət o adam o puldan bir şey götürməsin, fəqət boş alanda desin də sənin hesabın boşdur, gəl ora pul qoy cünahın vəziyyətində. Belə bir vəziyyət iqtisadi yaradıbla, Onu da bu sipah o zamandan ki, iqtisadi geçirdi bəlinə. İndi təqribən o qismət bəxşi dövləti ki, deyirdilər, verirlər bəxşi xüsusiyə. Əksərən veriblər sipaha və sipah da nizamıdırlar. Onları bir xatırın ki, razı saxlasınlar, hakimiyyətdən müdafiə eləsinlər. Onları sərbəst sahibi, kərxana sahibi və ixtisas sahib eliblər. O tərəfdən də onların əlini açıq qoyublar ki, qaçaq işi kamilən onların əlində olsun. Qaçaq fəqət bu deyil ki, fərzən bir sıra bəzən Yaxcal, məsələn, Dubeydən gəlir, cənubdakı bəhri, bəndərlərə oradan satılır. Ondan sonra hətta İran özündən, məsələn, Pakistana çoxlu təsviyə olunmuş məvaddi nəfti satılıbdır. Yəni, bu bir tərəfdən İranın özünün ehtiyacı vardır. Hindistandan təsviyə olunmuş neft alır, benzin alır, qazoil alır. Vəli onun üçün Pakistanda qiyməti yuxarıdır. Sipah o millətin hesabından dərvağa. O subsid qiyməti ilə o maddəni dubarədən sadir eləyir Pakistana və milyard milyard bu cür şeylərdən istifadələri vardır. Ya ayrı yerlərdə, məntəqədə bütün o mənatiqi azadi ticari ki yaradıblar, ya bəndərlər hamısı onların əlində və bu iqtisadı vurub bir-birinə. İqtisadın bir bəxşi sipahın əlindədir ki, dövlətin heç günə ona kontrolu yoxdur. Bir bəxşi o zatların əlindədir, bünyadların, nəhadların əlindədir, bünyadı imamdır, bünyadı müstəzəfandır, bünyadı şəhiddir, bunların əlindədir. Bunyadı Astanı Qudsi Rəzəvidir ki, onlar əslən mütləq hesab verən deyillər dövlətə. Onlar fəqət sərvət umumudan istifadə edirlər və pulların özləri, onların başçıları, bu ruhanlardırlar, mallalardırlar və ağazadələrdirlər gedir onların cibinə. İran bir sərvətli və nemətli bir məmləkətdir. Hələ nəftindən sonra mədənləri kulli niruyi insanısı, ya keşavərisi böyük dəramətləri vardı. Bunlar həm nəfti və həm o birisi şeylərə dahi geçirdiblər öz əllərinə və iqtisadi bu cür bir bərnamə eləyibdilər. Dövlət də özü də gəldi, bərnaməyi büdcəni ləğv elədi. Ondan ötürü ki, heyəti dövlət özü də istəyirdi, yesin bir tərəfdən özünə hamı yığsın və eşitdiniz ki, şikayət eləyiblər, indi özləri Əhmədi Nəcatdan şikayət eləyirlər ki, keçmiş intixabatda 9 milyon nəfərə hərəsinə 80 min tümən pul veribdir, ta onlar rəy versinlər vəziyyətin Əhmədi Nəcada. Onu əlbəttə qabaqçadan da deyilmişdi ki, tamam o adamlar ki, kağız yazmışdılar və rəis cümhurdan kömək istəmişdilər, onların tədadı 9 milyon nəfəridir. Əhmədi Nəcad intixabatdan qabaq dəstur verir ki, bunların hamısına, hərəsinə bərabər olmaq üçün 80 min tümən hərəsinə verilsin ki, onların o köməkləri istəyiblər, cübran olun, ya dərvağa istəklərinə yetişsinlər. Dərvağa onların rəylərin, onların o səslərin
o pulundan alıbdır. Onun için de bilahara iqtisadda gerek kaçak yol olaydı ki, bunlar oğurlaya biləydilər, özlerine hamı pərvərlik eləyirdilər, bu cürüsü tərəfdar yığıydılar ve indi iqtisad bir vəziyyətə yetişibdir ki, çoxlu xırda karxanalar bağlayıbla, məxsusən o vaxtdan ki, qazdan, bərqidən ve qazoildən subsidi götürüblər, kiçik şirkətlər ve karxanalar ki, ümumiyyətən bu ucuz olduğuna bərqi, qazı işləyirdilər, bazı dəyərliklər var idi. İndi daha eləyəmirlər işləsinlər və çoxlu bekarlıq yaranıbdır. Bu da o iqtisadi vəziyyəti daxilidir ki, özləri elə Höcəti Kirmanının naməsindəki Misbahiyyəsiyyə yazıbdır. Onlar da bir tədad bu iqtisadi vəziyyətə işarə eləyir ki, mütəxəssislər bunu deyirlər, onu deyirlər. Bu vəziyyət idamə tapmayacaqdır və məmləkət içəridən patlayacaqdır. Ondan sonra bu ihtilafların ayrı rişələrindən biri de məsələ qudrətdir ki, əsas səninki olsun, mənimki olsun. Ta 2 il bundan qabağacan Xamneyi bir davər kimin idi. Qudrəti də icazə verirdi ki, təqsim olsun cinahların arasında. O zamandan ki, Sipah həməkarə oldu. Əhmədinəjadı da rəis cümhur elədilər və Xamneyi gəldi. O vəziyyətdə Əhmədinəjaddan himayət elədi və cəmaatın sərkubuna və milləti əzmağa dəstur verdi. Ondan bir yan tərəfə dahi Xamneyinin o davər naxşı aradan gedibdir. Təbdil olubdur bir tərəfi daviyə. O təvafuq ki, var idi qabaqçan öz aralarında. Yəni Xamneyi rizayət verirdi ki, Qudrət-i Cümhuri İslami parlamanda, Riyasəti Cümhurda və Beyt-i Rəhbəri də təqsim olunsun. O məsələ dahi ikinci dövrə Əhmədinəjad intixab olandan sonra aradan getdi və Xamneyindi, ya Sipah ki, Xamneyini himayət edirdi. Onlar istəyirlər ki, iqtisad və qudrət hər şey bunların əlində olsun və hazır dəyillə dahi o biri cinahlara səhmi versin nə qudrətə. Və bunu özləri də təlvihi surətdə müsahibələrində deyirlər ki, dahi Xamneyi indi təbdil olubdur bir sultanı qədər qudrət, bir diktatori mütləqil inana ki, da bir heç vəc hazır deyil qudrətin vaqüzər eləsin məclisə ya ayrı qüvvələrə ya hətta rəis cümhura və o bir. Və iş o yerə yetişibdir ki, dahi kiçik ixtiyaratı ki, rəis cümhurun var idi vəzir, vəzirləri seçməyə ya müavinləri intixab eləməyə, onları da icazə vermir, dəxalət eləyir və deyir gərək mən deyən ola, mən seçən ola. Və bu tərtibindən nişan verir ki, qudrəti mütləqiyə kamilən çəkilibdir, istəmir dahi heç vəçindən qudrəti təqsim eləsin. O da Sipahın istəyidir. Çünki onlar indi vaxtı iqtisad onların əlində, siyasət onların əlində və silah onların əlindədir. Dahi meydan tapıbla istəmirlər ki, onu heç kəsindən təqsim eləsinlər. Xüsusən o adamlarla ki, dövbərindədir, tanıyırlar, bilirlər ki, bunlar hamısı keçmişdədirlər, fəsadla gəliblər, bu qudrətə, sərvətə yetişibdirlər. İndi də o dava, qudrət davası onların içində ələni olub, heç kəs gizlədə bilməz. Əhmədinəjad əmələn Xamneyinin üzbəyüzündə durur. İlləti də budur ki, Əhmədinəjad görmüşdü keçmişdə ki, ruhanılar, qeyri-ruhanıları gətirirlər, istifadə edirlər, hər vaxt onlar ehsas edirlər ki, mümkündür bunlar xətərə təbdil olsunlar. Bir ad qoyurlar, onları işdən çıxardırlar və atırlar hökumətdən eşiyə. Ondan ötürü bunlar o günün fikrini eləmişdilər, o günə görə özlərini amadə eləmişdilər ki, bir gün olacaq ki, Xamneyi Əhmədinəjadın dəstəsini də istəyəcək təsviyyə eləsin ki, Sipahın içində bir dəstədirlər, ya ittilatın içində bir dəstədirlər. Onlar özləri bunu amadə eləmişdilər, indi daha Xamneyi eləyə bilmir bu işi görsün. Xüsusən o vəziyyət ki, məntəqədə vardı. İndi istəsələr Əhmədinəjadı Riyasət-i Cumhurluqdan götürsünlər, ta gələlə dubaradan intixabat eləyələr, bir Riyasət-i Cumhur ola, vəziyyət təsbit ola, dövlət təşkil tapa, hələ əgər
zənci daxiliyə çəkməsə, onların tərəfdarları müxalifət və şuriş eləməsələr, bir neçə ay çəkəcəkdir və məntəqə böhrani halətdədir. Bunlar eləyəməyəcəklər kontrol eləsinlər və işlər əllərindən çıxacaq. Məcburdular bunu, onun ətraflarının azma çox tutsunlar, özün kontrol eləsinlər. Vəli o da hər halda dayanıbdır. Görürük ki, dalısında duran vardı. İndi dalısında duranlar kimdilər hələ filan? Aşkar olmayıbdır. Vəli mütməinlən onun da dalısında bir qüvvə durubdur ki, istəyirlər onun muğayyətini hifz eləsinlər. Bu cəngahi qudrət, cəngi qudrət dərvağa hakimiyyətdə indi bu vəziyyətə yetişibdir ki, bu ixtilaflar ələn olub. Keçmişdə öz aralarında idilər. Xamneyi deyərdi ya Rəfsəncanı deyərdi ki, piltələri çəkin, səsi yavaşladın. Sakit olardılar hamısı. İndi onlar deyirlər, heç kəs dahi qulaq asmır. Bu onu təhdid edir. Hələ bir sırası mətbuata çəkilir. Bir çox iddiası mətbuata çəkilmir. Öz saytlarında bunların tərəfdarları, o birisilərin tərəfdarları bir-birlərinə töhmət qalmır ki, vırmasınlar və bu da cəmaatın içində hökuməti günbəgün etibardan salır və yetirir bu vəziyyətə ki, daha heç kəs bu hökumətə ümid bağlaya bilməyəcəkdir. Vəziyyəti yetiriblər bura. Bu ixtilaflar, yəni istəsəm xülasə eləyəm, budur ki, bir cəngi qudrətdir dəstələrin içində. Keçmişdə təqsimi qudrət var idi hakimiyyətin içində. İndi bu yoxdur. Xamneyə gəl istəyirlər mütləq hakimiyyət eləsinlər, vəli o birisilər müqavimət eləyirlər. O biri cənbədən siyasəti xarici bombəstə yetişib getmir qabağa. Bu çox böyük məsələdir. Məsələni görürlər ki, bunların vaqeiyyətləri dahi əməli dahi istədikləri olmur. O tərəfdən də iqtisadi vəziyyət bir haldadır ki, imkanı vardır şuriş-i umumiyyə müncər olsun və günaha salırlar bir-birlərinin boynuna ki, sən eləyibsən, o birisi eləyibdir və Əhmədi Nəcad eləyibdir. Əhmədi Nəcad deyir, məndən qabaq Rəfsəncani gil çapıblar, onlar eləyiblər və nəhayətdə bir-birlərinin başına salırlar. Bu amillər bu ixtilafatı təşdid eləyir. İntixabatacan bu ixtilafat günbəgün artacaqdır. Amma dahi mənim fikrim budur ki, keçmişdə İntixabat özlərinin arasında olurdu. Heç vaxt Cümhuriyyət İslamında demokratik intixabat olmayıbdı. İntixabat seçki xuduların arasında idi, özlərinin arasında idi və bu intixabat eləyə bilirdi, ixtilafları həll eləsin. 2 il bundan qabaq intixabat Riyasət Cümhurida aşkar təqəllüb elədilər və istədikləri adamı çıxartdılar və nişan verdilər ki, da həll ixtilaf öz aralarında intixabat fərmayışı yolundan imkan pəzir deyil. Nəhayətdə gələcəkdəki intixabatdakı olacaq İsfənd ayında o da imkanı vardı məsələni təşdid eləsin ya əslən kullu surətdə inficarı halətə yetirsin. Və çün ondan ötürü ki, 2 il bundan qabaq ixtilafları intixabat yolu ilə həll eləmək dahi qutuldu. İndi eləyənməzlər bu ixtilafları, öz aralarındakı ixtilafları öz aralarında həll eləsinlər. Məsələ fişarlar ki, gəliri cəmaata müntəqil olur. Mən mümkündə ayrı yerdə görübsüz. Bəli, Newsweek-in bu şumarəsində bir zat vardı, bir xəbər var onu deyim. Bu İran 2005-dən bu yan tərəfə qadınlar üçün bir futbol timi yaradıbdı. Bunu keçən dövrə FIFA qəbul elədi ki, bu İslamı paltarlarından zaten Malezi'de bunlar beynəlmiləli müsabiqələrdə şirkət eləsinlər. 9 ay idi bunlar amadı olurdular ki, keçsinlər müsabiqatı bəstilə tədarükatı olimpikə gələn ilə həmsəyə məmləkətlərdə şirkət elə. Oradan gedəndə ki, oradan da oradan müsabiqə verəcəkdilər. FIFA elan elədi ki, bunların libası standart deyil. FIFA-nın meyarları ilə tutmur. Ona görə
Bu FIFA icazə verə bilməz ki, bu libaslarından gəlsinlər, meydan vərzişi beynəlmiləldə hazır olsun. Bu əhsi ki, gördünüz, Newsweek 2 səhifəsində böyük salıbdır. Bu qızlar eşidəndə hamısı düşüblə yerə ağlayırlar çimərin üstündə ki, biz 9 ay zəhmət çəkmişdik bunu, indi bir dənə libasdan ötür bizi məhrum eləyirlər. Libas bir tərəfi məsələdir, siyasət hay dövlət bir ayrı tərəfi məsələdir ki, vərzişi gətiribdir, əmələn ideoloji çeliyibdir və hər halda o bombastı ki, deyirdim, yetişibdir və cəmaata tamam ərsələrdələr. Hünərməndə icazə vermir, hünərin görsəsin, vərzişkara icazə vermir, öz layıqlığın görsəsin və hətta onlara iqtisadi zərərlər dəyir. Bu qadınlar timinin kapitanı deyir ki, Dubey mənə pişnahat eləmişdi ki, ildə 150 milyon, bağışlayın, 150 min dolar sənə müzd surətində veririk, gəl ki, bizim timimizdə oyna. Deyir, mən qəbul eləmədim, ondan ötürü ki, istəyirdim, özüm İranlıyam, İran timində olam. Vəli təəssüflə onu rədd elədim, onlar daha ayrı adam tapıblar, işlədirlər. Mən istəyirdim bu müsabiqədə şirkət elmanla nişan verəm ki, İran arvadları da vərzişkardırlar, vəli libas məsələsi mane oldu. Mənzurum budur ki, bu zimnin ki, onu qoymurlar müsabiqəyə gəlsin, o məsələn 150 min dolar bir ilinə istəyirdi oradan alacaqdı, o əlindən gelir. Bu elə özü, o biri vərzişkarlar da o Məncə halətdədirlər. 150 min olmaz, say maşallah bəy. Elə 150 milyon olar. Çünki 150 min dolar Burada 150 mi? bir illik oyunçu üçün çox, yəni bir rəqəm deyir o. Bu rəqəmi mən burada belə gördüm. Ola Bəh, bilər ola yekə bilsin bir bəh. yekə rəqəmdə olsun vəziyyət. Çünki əlbəttə bunlar da vərzişkar çox yekə vərzişkarlarından deyillər. Hər halda Newsweek'in bu şumarəsində 2 səhifə bu məsələni təsvir verib, axırda da işarə edibdir ki, bunlar hamısı qeyd edir Cümhuriyyə İslamının o cami cəhani ilə davasına. Ki istəmir beynəlmiləli meyarları qəbul eləsin, istəyir özündən çıxartmış bir o formuları təhmil eləsin və bunun da zərəli yetişir o millətə ki, gərək bu işlərdə istifadə eləsinlər, şəxsiyyətə təbdil olsunlar. Təbiidir ki, bunlar əgər orada müvəffəq olsaydılar, elə beynəlmiləli vərzişkarlara təbdil olacaqdılar və özləri üçün etibar, şöhrət və sərvət qazanacaqdılar. Amma onun siyasəti ki, hakimiyyətin var idi, o bu məsələnin qabağını alır. Hər halda bu növ siyasətlər ki, millətə də zərər vurur, günbəgün narizayətçiliyi artırır. Bu illətlərdir ki, bu ixtilafatı zədir. Məsələn, bir mətləb oxudum ki, Məşayinin qolundan yazmışdılar ki, Məşayi deyibdir ki, axı bu ləçək nə mənədir bu arvadların başında oldu olmasından ötür biz bir belə millətə işkəncə veririk. Yəni, məsələn, bu söhbətlər işlərində gedir ki, biri deyir ki, gərək hecabdan ötürü gündə cəmaati xiyabanda tutasan, bazdaş deyiləyəsən, görürsünüz, indi yaydır da, elə libasa görə polis salıblar xiyabanlara millətdir. Biri dəstə deyirlər ki, yox, bu niyə, biz nə vaxtacan bunu idamə verəcəyik. Ya, məsələn, tökülürlər mahvarilərin qabağını almaq üçün o boş qapları, dişləri ki, damların üstündə vardı. Hətta helikopterlə gəlirlər bəzi apartmanların üstündən Tehranda götürürlər vəziyyətində. Bu cür 20 il bunlar videonun üstündə cəmaati işkəncə verdilər, evlərə tökülürdülər, videoları zəbt edirdilər ki, bunlar pis filmlərə baxırlar. Axırda texnoloji qabağa getdəsələr, indi video alan yoxdur, videoya baxan yoxdur. Hamı mahvarədən istifadə edir, DVD var, filan vardı, kompüterdən istifadə edirlər. İndi də düşüblər bu boş qap məsələsi, mahvarə məsələsinə ki, bu da əlbəttə texnoloji gedir qabağa, sabahları o da həll olacaq, necə ki həll olubdur. İndi ənvai dişlər ki, vardılar, ehtiyaclar yoxdur dama qoymağa. Bəhər istəyirəm deyəm ki, hökumət bir təlaşı məzbuhanə özlərinin dilincə saxta vardı. İstəyir ki, bu yollarını cəmiyyəni kontrol eləsin və bəhs olur ki, cəmaat artıq narazı olsun və indi öz işlərində də bir də bu nəticə yetişiblər ki, bu işlərindən hökumətin
qabağa apara bilməyəcəklər. Vəziyyətləri böhranıdır və ixtilaf bu babətdən də təşdid olur. Bəli. Samaşala bəy, bəs bu arada daxili ixtilaflarda Haşimi Rəfsəncanının hal-hazırda rolu və durumu necədir? Get-gedə belə çıxışlarından, bəyanatlarından bəllidir ki, dini rəhbərə də yaxınlaşır. Yəni bu Əhməd Nicat və Xamenein arasında yaranmış ixtilafdan demək olar dolayıdır yəqin ki bu. Çünki Xamenein'in yeni bir çıxışı da var idi. Mən bu günləri elə-belə titrin yəni gördüm, çatdırıb yəni tam mətnini oxuya bilmədim ki, orada məsləhət nizamdan, yəni Rəfsəncanın başçılıq etdiyi qurumdan, məsləhət təşxisi nizamdan da demək olar məsləhətləşib. Ki bu özü göstərir ki, onlar yəni bu yaxınlaşır, yoxsa nədir bu? Rəfsəncanın ümumilikdə bu məsələlərdə rolu nə yerdədir? İstəsə İrandakı indi hakimiyyətin içindəki və haşiyəsindəki siyasi qüvvələri adaparaq, belədir ki, birinci qüdrət beyt rəhbəridədir, ondan sonra cərəyan inhirafıdadır ki, özləri deyirlər, Əhmədi Nəcatgilin cinahıdır, onun adını qoyublar cərəyan inhirafı. Ondan sonra bir sıra o yaşıl hərəkatın tərəfdarlarıdır ki, müxtəlif yerlərdə vardılar, keçmişdə hakimiyyətdə olublar. Onlara da cərəyanı fitnə deyirlər, fitnəyi həştad. Onun kənarında sabiq islah tələblərdirlər ki, sabiq islah tələblər Məhəmmədi Xatəmi onun nümayəndəliği eləyir və onun kənarında ya onun başçısı onun idarə eləyəni deyilə Rəfsəncani idi. Dərbağa geçmişdəki islah tələblər bu cümbüşü səbzidən qabaq Xatəmi dövrəsindəki niruları onlar indi özləri ilə saxlayıbdılar və bönvanı üsulgərayan məsləhətəndiş indi çün görürlər Əhmədi Nəcadla Xamneyin arasında ixtilafat aşkar olubdur. Onlar çalışırlar Xamneyinin tərəfini tutmaqla Əhmədi Nəcadla ixtilafların həlliləsində. Əhmədi Nəcad təbliğat intixabatısında əsas Besla həmləni Rəfsəncaniyə mütəvəccüh eləmişdi. Və deyirdi ki, əslən bu kərrubunun, Musəvinin xərc təbliğatısının, imtixabatısının o veribdi. Və yalanda demirdi. Çünki onların belə bir pulları yoxudur ki, milyard-milyard xəşləsinlər və o cür təbliğat qabağa aparsınlar. Elə Rəfsəncani və Rəfsəncanının oğlu ki, indi də pərvəndəsi açıqdır. Onlar və onların cinahı ki, böyük bir qüdrətə təbdil olublar, onlar təmin. İndi Rəfsəncanı gəl, Xamneydən himayət eləməkdən istəyirlər Əhmədi Nəcadın cinahından intiqam alsınlar, ya təsviyyə səbəb eləsinlər. Çünki keçmişdə onları Əhmədi Nəcad dərvağa vurdu. Bu moriddə, mən qabaqcadan da bu məsələnin üstündə söhbət eləmişəm, mənim nəzərimə gəlir ki, bu yaşıl hərəkatda təəssüflə nifrəti ki, Əhmədi Nəcaddan varlarıdır, bahis olur ki, geçsinlə Xamneyə tərəf. Bir halda ki, Əhmədi Nəcad bir qüdrətdir. Əhmədi Nəcad o sistemin pərvərdəsidir. Sistem vilayəti fəqihin üstündə yaranıbdır və o vilayəti fəqihi gərək hədəf tutasan. İndi Əhmədi Nəcad ki, əlbəttə ki, əvan firibliq üçün müxtəlif şüarlardan, müxtəlif təhqirlərdən istifadə edirlər. Vəli əsas o hökuməti saxlayan və onun özləri də deyirlər, sütun-ı xeyməyi nizam vilayəti fəqihdir. Onu vırsala, ya hər kəs istəsə o məmləkətə xidmət eləsin, onu gərək vırsın. Hər kəs istəyir onu saxlasın, benovi, o millətə xiyanət olur və məmləkətə zərəl vurur, bu hökumətin ömrün artırır. Rəfsəncani gəl aşkara indi qüvvə yığırlar, niru yığırlar ki, Xamneydən himayət eləsinlər, bəlkə Əhmədi Nəcadı qırağa vursunlar, onun əlindən alsınlar və o postu məqamlar ki, onlar keçirdiblərlərinə, yenə geçsin bunların əllərinə. Bu aşkardır, özləri də bir cür islah tələblərindən Xamneyinin arasında, üsulgərlərin arasında
Rafsanjanını körpü kimi hesapta tuturdular. Ama bir məqtədə bu körpü ləğv olmuşdu. Daha körpü Xamneyə də çox əhəmiyyət vermirdi ona. Nümunəsi də buydu ki, da o intixabatdan sonra bir dəfə fəqət namaz cümüyə gəldi. Rəfsəncani daha qoymadılar namaz cümə oxusun və hesabların qoymuşdular əsas da Əhmədinəcad gilinin üstünə. Nəzərə yetişir ki, Xamneyə gil indi məsləhət iləndir ya taadülü quviyyə mərbutu eləyən millə Əhmədinəcadın cinahın kamil surətdə xunseləsinlər, onun əleyhən kəssinlər. Nəhayətdə özlərinə yargırıq eləyirlər və onlar da ki, fürsət deyirlər, elə Xatəmi kimin, ya Rəfsəncanı kimin və Möhsin Rizayi kimin adamlar çəkilirlər 100-100 vilayət fəqihin tərəfinə, bu Xamneynin mövzəsinə, ondan ötürü ki, eləyə bilsinlər o cərəyanı fitnəni ki, deyirlər, hər halda hakimiyyəti xətərnakdır, xətərə salıbdır, o cərəyanı fitnəni vursunlar. Onların da elbette dediğim gibi Rəfsəncani indi de fərd hesabında da inqilabdan sonra bir təbəqə vücuda gəlib İranda bir tazə bir dövran rəsidə ağazadələr, milyarderlər, trilyarderlər vücuda gəlib bilər ki, Rəfsəncani o təbəqənin danışanıdır, nümayəndəsidir, suxangusudur. Nəhayətdə onların mənafeyi icab eləyir ki, feli halda vilayət fəqihi saxlasınlar ta onların çapdıqlarına və məmləkəti soymaqlarına şərait davam tapsın və qabaqlarına alan olmasın. Bəli, mən bunu da görmüşəm və aşkardır ki, Rəfsəncanindir Xamneyə yaxınlaşıb. Həm Xamneyinin ona ehtiyacı vardı, həm o istəyir Xamneydən istifadə eləmək anan Əhmədinəcadın gördüyü işlərin və dediyi sözlərin acığını açsın. Bəli. Hər halda bu görünür, bunun mənası odur ki, cinahi bir dava davam etməkdədir. Çünki Əhmədnicat siz deyən kimi hakimiyyətə gələndə onun hədəfi o idi ki, müəyyən şəxslərin, o cümlədən Rəfsəncaninin onun varını, dövlətini məhdud eləsin. Onun üçün müəyyən yəni, cəhdlər də göstərdilər, o cümlədən Danışqa Azad İslamini çox çalışdı ki, yəni o bağlasın. Ən azı yəni Haşimi Rəfsəncanın əlindən onu çıxarsınlar, çünki oradan müəyyən gəlirlər var. Yəni sözün əsl mənasında bütün bu savaş pul üstündədir. Yəni bunlar varlanmaq üstündədir. Biri də imkanı var, siyasi gücü var, pulu yoxdur. Baxır görür 30 ildə əli bomboş, elə Əhməd Nicat kimi şəxslər. İndi isə yəni əllərində siyasi güc var və çalışırlar digər tərəfdən də yəni pullansınlar. Çünki milyardlar dolar məclis tələb eləyir ki, yoxa çıxıb və bu günləri ona cavabdeh də bu günə qədər də kimsə tapılmır, yoxdur. Yəni mən istərdim bu yaranmış yəni ixtilaflar ki, hal-hazırda var. Hansı cinahın qələbəsi ilə yəni başa çata bilər? Burada kim udma ehtimalı var? Bu cinahları ki sayırdıq, mən bir cinahdan ad gətirmədim, onu da demək lazımdır. O da Heyətayi Mötəlifəyi İslamıdır ki, Bazar Tehranlılar. Onlar o Risalət Ruznaməsini çıxardırlar və təhcə bir hizbidir, təhcə bir cinahdır ki, inqilabdan qabaqdan vücuda gəlibdir. Xümeynini onlar himayət elədilər Bazar Tehran qüdrətə yetirdilər və indi də tamamı Otaq Bazarqani və bir çox Yəni bunların başında dayanan şəhadi kimdir? əsgər oğladı Bəli. gildilər, bəradəranı əsgər oğladıdırlar. Bunlar xamuşudur, əsgər oğladıdır, bazarın o Heyətayi Mötəlifənin məhsullarıdırlar. Bunlar indi çalışırlar, üsulgərə cinahların arasında bir barışıq yaratsınlar. Yəni onlar da hiss eləyirlər ki, bu davada bərəndə yoxdur. Hamı bazəndədirlər. Ondan ötür o Mötəlifə-i İslami çalışır ki, bu sülgərələrin arasında bir taza ehtilaf yaratsın və daverlik eləsin. Məsələni öz aralarında həll eləsinlər. Biri bazəndə, biri bərəndə olmasın. Amma nəzərə yetişir ki, o iş dahi o mərhələdən keçibdir.
Yani işarələdim ki, keçmişdə bu ixtilafları seçkilərlə əməl eləyirdilər və öz aralarında təqsimat eləyirdilər qüdrəti və razı olurdular, ixtilafları qoyurdular qırağa, başlayırdılar bahəm çapmağa. İndi daha o intixabat, keçmiş intixabat o təqəllübü aşkardan sonra o silah, o vəsilə aradan gedibdir. Ağsaqqallığından da olmaz, çünki davar da ki, Xamneyi idi, o da bir cinahın tərəfini tutubdur, təbdil olubdur bir məmuli qüdrət sahibına ki, o biri qüdrət sahiblarıyla dava eləyir. Bu rabitədə əgər bu şəkildə idamə tapar, çünki bu təhrimhayi beynəlmiləli vaqe surətdə əsərin qoyur. İndi heç vəz məmləkətdə sərmayə güzarlıq olunmur, iştigal icad olunmur. Və o tərəfdən də iqtisad İran Cümhuri İslamının dövrəsində əsasən kiçik karqahların üstündə mütəmərkiz olmuşdu. Xüsusən 5 nəfərdən əskik karigər olan karxanaları da qanuni kardan həsf eləmişdilər ki, onlar dahi hər vaxt söhürdülər karigər ötürsünlər, hər neçə istədilər müz versinlər, ya işlətsinlər, ya işlətilməsinlər. Məsələn, bir növ feodali dövrəsi kimi idi. Çünki heç günə qanun bu 5 nəfərdən əskik karqahlara şamil olmurdu. Ona görə də inqilabdan bu yan tərəfə demək olar yüz minlər bu cür karqahlar yarandı. Bunlar iştigal icad elədilər, bir iddia iş icad elədilər, hər sanki qeyri-qanuni bir vəziyyət var idi və zülm olunurdu orada işləyənlərə. Vəli bə hər hal iş var idi. Və tolid olurdu, ehtiyacatı daxili də bir həddəcən təmin olurdu. İndi bu təhrimhayi beynəlmiləli. Əvvələn məvaddə əvvəliyyə ki, gələrdi bu karqahlarda tolid məsrəf olardı, o gəlmiri. İkincisi bu yaranələrin həsb olması ki, işarə elədim, bərqin, qazın, suyun bahalaşması daha o şirkətləri kamilən qeyri-iqtisadi eləyibdir. Keçən həftə xəbərlərdə oxuduz ki, təkcə Urmiyyədə 70 dənə karxana bağlanıbdır. Hələ onlar böyük karxanalar bağlanıbdır. O kiçikləri gətirmirlər. Çünki onlar qanuna məlbut deyil ki, amarın versin belə bir şeylər. Bu təhrimhayi beynəlmiləli əməl eləyir. O yan tərəfdən hər halda çün istəmədilər bunlar cəmiyyə cəhani ilə barışsınlar. Ya Xamneyi dedi ki, bizim məsələn İstəmirik ki, da o şeyə ki, Obama arz eləyir cəmiyyə cəhaniyə. Bahis olubdur ki, fişar, diplomatik fişar çox-çox artsın. Özlərinin dediklərinə, yazdıklarına görə indi 40 dana sifarət vardı İranın ki, səfiri yoxdur. Yəni, rəvabiti beynəlmiləli əmələn fələc olubdur. Yəni, diplomasi İranda müsahibə vardı. Orada elə mi olubdu ki, İranın sifarətxanalarından ki, dər hüdudu 100 məmləkətdə İranın 90 neçə məmləkətdə səfirliği ya səfir akreditəsi vardı. İndi bu, bunların təqribən yarısı səfirsizdilər. Ondan ötürü ki, əvvələn o adamlar ki, qabaqcadan səfir idilər, İxtilafatı dərunu bahis oldu ki, onlar yola getməsinlər. Bir sıra qorxdular ki, bu səfirlər ki, oradadırlar. Bir neçəsi getdilər, pənahəndə oldular Amerikaya ya Norveçə filanı behmana. Qorxdular ki, bunlar da qalsalar, gedirlər pənahəndə olalar. Onları qeytərdilər. 600 nəfər kadre vizaret xaricədən ki, səfirdir, kardardır və hətta ayrı postayı xaricidir. Onları baznişəst eləyibdilər və əmələn o siyasəti ki, beynəlmiləli səhnədə işləri fələc olubdur. Bunu məsəl ki, gəlir bir daha məmləkətin biləxərə idarə olması bir daxili iqtisadındandır, bir də rəvabiti beynəlmiləlisindəndir ki, bunu məcamiyə beynəlmiləldə hesaba qoyurlar. İndi o iqtisad vəziyyətidir, bu da məcamiyə beynəlmiləlidir ki, özləri sifarətlərin məcbur olurlar, kardar vəsiləsindən idarə eləsinlər. Ya əslən bir dana qeyri-mütəxəssis adamın əli ilə idarə eləyirlər, çünki iş yoxdur. Nə iqtisad vardır ki, vabəstəyi iqtisadi bir iş görsün, nə rəvabitin nizamı var ki, vabəstəyi nizamı bir iş görsün, nə fərhəngi lihazdan dünya ilə rabitə var ki, vabəstəyi fərhəngi bir iş görsün. Belə bir vəziyyətlər gəlibdir qabağa.
hissedirlər ki, dahi bu vəziyyətdə heç cinah o birisinin qələbə eləyənmir. Keçmişdə əlbəttə yadımızda olsa Xamneyi Xatəminin dövrəsində demişdi ki, islah tələblərlə üsulgərələr nizamın iki qanadlarıdırlar. Dobalı nizam, islah tələblərlə üsulgərələr. Və elə həmin söhbətində demişdi ki, heç quş bir qanadından uça bilməz. İndi ki, islah tələbləri, indi islah tələb adı ilə, yaşıl adı ilə, fitnəcər adı ilə filanla qoyublar qırağa. Nəhayətdə bunların bir çox idarə, bu sistemin törəməsi idilər. İdarələrdən müdirlərin arasında zadında çoxlar var idilər. Onları təsfiye eləmək, kənara qoymaq vaiz olubdur ki, məmləkətin iqtisadi fələc olunsun. Sipahın ümidi budur ki, Xamneyi dərvağa eləyə bilsin bir sultanı, mütləqil inan kimi zahir olsun. Vəli Xamneyinin nə Xumeyni'də olan o karizmatik şəxsiyyəti vardı, nə ruhanların arasında pəzirişi vardı və nə də millətin arasında bir ünvanı bir rəhbəri məzhəbi o cür tanınıbdır. Eləyə bilməyəcəkdir. Ona görə nəzərə yetişir ki, əgər bu ixtilaflarda bərəndə ya qələbə tapan dalısından gəlsək, gərək arzımız budur ki, millət qələbə tapsın. Bu ixtilaflar bunların cinahları nəfəsdən salsınlar. Əmələn Rusiyadakı kimi bir məqtədə Hizbi Kommunist bir vəziyyətə yetişmişdi ki, ixtilafatı dərunu dahi bahis oldu ki, gəlsinlər özləri otursunlar, münhəll eləsinlər o İttihadi Şurəvini. Yəni belə bir vəziyyətdədir. Ümid var ki, bu ixtilaflar o həddə çatsın ki, millət qələb eləsin. Çünki heç cinahın nə şayəstəliyi var, nə tamam surətdə qudrəti vardır. Mən baxırdım, məsələn, fikir edirdim ki, Əhmədinəjadı rahat vəziyyətdə götürəcəklər və onu qudrəti mütləq surətində sipah alacaq əlinə Xamneyinin adına. Vəli, oturdum, yaddaş elədim, baxdım, gördüm ki, belə bir sadə vəziyyətlə də deyil. Məsələn, nümunələr ki, yaddaş eləmişəm, bir seri Əhmədinəjad cəmaata vədə veribdir ki, əgər Əhmədinəjadı götürsələr, onlar müxalif hakimiyyət olacaqlar. Məsələn, deyir ki, kəndlilərin hərəsinə bir inək verəcəkdir. Elə mi eləyibdir ki, kəndli gəyir. Ya məsələn, deyir, hər yer 1000 metr yer verəcəkdir ki, getsinlər orada ev düzəsinlər, villa düzəsinlər, filan eləsinlər belə bir rabitədə. Ondan sonra deyir, bazı nişəstələrin hüququnu iki bərabər eləyəcəkdir. Bəli, deyir özdə, gərək bu mənim 4 ilimin axırına can bunlar hamısı olsun. Yəni deyir ki, məni saxlayın, mən ta bu 4 iləcəm bu işləri görüm. Ondan sonra məsələn, cinsi cüdasazlıq ki, danışqaqlarda deyirlər, qızlarının oğlanları ayırsınlar bir-birindən. Bu əleyhinədir. Əhmədinəjad dəstur verdi ki, saxlayın və vəzir Amış Pərvərişdə dedi ki, çəşm itaat edirik zadın sözünə. Bir halda ki, mallalar hay salırlar və deyirlər ki, gərək bunlar əvəz olsunlar, azad eləsinlər. Və ondan sonra bunlar başlayıblar fərhəngi İslamı, İranı, Məktəbi İranını təbliğ eləmə. Məktəbi İranı, vaqiyyət budur ki, 32 ildir üçün Məktəbi İslam İranda təbliğ olunur. Cəmaat daha bu çiriyibdir bu təbliğatdan. Əslən, nifrət tapıb ki, bu yalan sözlər nə mənədirlər. Əhmədinəjad ki, bir tərəfdən İmam Zamanın gəlməsini təbliğ eləyirlər. Deyirlər, daha biz üçün İmam Zamanla rabitəmiz var. Lazım deyil ki, onun nümayəndəsindən ya canişindən itaət eləyək. Elə İmam Zamanın özündən itaət eləyirik. Bu cür Xamneyinin qabağında dururlar. Bu da cəmaatin xoşuna gəlir azma çox. Bir tərəfdən də səltənət tələbləri, paniranistləri, bir seri onları ki, Məktəbi İraniya bel bağlayıblar. Onları cəlb eləmək üçündür ki, biz Məktəbi İranı vardı, bu eləsən İslam İranda məna tapıbdır, filan eləyibdir. Bu, əlbəttə onu diqqətlə istehsal eləsin. Nə müşkildən bərxud eləyəcək üçün Məktəbi İranı, əgər paniranizmi, o Məktəbi İranın ideolojisi adaparsaq, paniranizm əsaslan Ərəblə müxalifətdə vücuda gəlibdir. Ərəblə və Türklə müxalifətdə vücuda gəlibdir vəziyyət.
Arap'ın dini İslam'ıdır. Cafer ve Hamişe Firdevs'in dediğinden bu yan tarafa bu Mektebi İrani bir ziddi İslam'ı mevzası var. Ondan ötürü de Celil Darius Kuruş dövresini zaten zaten. Olmaz ki bir taraftan biri Celal diyen, ben İmam Zaman'la rabitem vardı. İslam'ın Nab-ı Muhammed'in numayendasıyım. Özü de İmam Zaman'ın serdarlarından biriyim. O taraftan da Mektebi İrani'yim zaten. Yani bu mütezattı ve onun sahibi vardı. Mektebi İrani'nin sahibi Pan-İranistlerdiler. Həmişə var idilər və yenə hələ bir müddətdə davam gətirəcəklər. Vəli bunu bu təbliğatı əvam firibana istəyir onların bir məqtədə əfradın cəlb eləsin ki, mənimcə müvəffəq olmazlar. Çünki əslən mütəzad bir şeydir. Bir məktəb ki, iki dənə məktəbin mütəzaddan təşkil tapmış olsun, o heç kəsin ağıllı adamları onu dağıtsan, getməzlər. Vəli hər halda ondan istifadə eləyirlər. Ya elə sözümün içində dedim, məsələn, məşahid deyibdir ki, bu ləçək məsələsində mənə də cəmaat əziyyət eləyirlər. Bu bir tikə ləçək oldu olmadı, nə zərəli vardı. Belə bir şeylər ki, məsələn, bir dənə özlərinə tərəf eləsinlər. O yan tərəfdən ki, biləxərə o adamlara ki, pul veriblər. Ya, indi 30 dənə məmləkətdə üstəndar vardı. Bu 30 dənə standartların hamısını Əhmədinəcad bir-bir öz cinahından qoyubdur. Nə tənha standartlar, bəlkə fərmandarlar, bəxşdarlar da Əhmədinəcadın cinahındandırlar. Çünki bu ki, o müsafirətayı üstanı eləyirdi, standartları, fərmandarları da heyət-i dövlətdə şirkət verirdi. Dərvağa onları da özləri ilə bu 6 ildə dolandırıblar və himayət eləyibdilər, onların yerini bərkidiblər. İntixabat üstanlarda hər yerdə üstandarı vəsiləsindən fərmandarı və bəxşdarı vəsiləsini olar. Dərnəcə Əhmədinəcadın əli boş deyil intixabatda. Hətta əgər istəsələr, məsələn, bunların tanınmış adamların rədd-i səlahiyyət eləsinlər, biləxərə Əhmədinəcad gəlir o fərmandar, bəxşdar və üstandarların vəsiləsindən çoxlu adam gətirə biləcəklər və söyüdüyü surətlərdə də təqəllüb eləyəcəklər. Çünki təqəllüb onların vəsiləsindən olurdu. Özləri bir amar verirdiler ki, bir belə rəy veriblər, bir belə kim seçilib, kim seçilib. Ona görə rahat deyil ki, məsələn, Əhmədinəcadı qoysunlar qırağa və gəlsinlər. Ya adamları da yoxdur, o qədər ki, təsviyyə eləyiblər, bəstələ, islah tələb adı ilə, fitnəcər adı ilə, ya münhərif adı ilə. İndi dahi məhdud olubdur, hətta məqamatı, əsli qudrət hökumət pastaran dərəcə doğun əlindədirsə, dərəcəçilərdə yoxdurlar. Bir çoxu kənara girdiq eləyibdilər, bir serisin qorxularından özləri bazı şəst eləyiblər, bir tədardakı ticarətə, sərvətə məşğuldurlar, onlardakı o işlərlə məşğul. Hər halda mənzur budur ki, bu ixtilaflar rahat həll oluna bilməz, bir-birlərini rahat həsb eləyə bilməzlər. Bunlar gedəcəklər intixabatacaq, və intixabatda mənimcə məsələ həll olmayacaqdır və hər halda millətin xeyrinədir və mənim arzım var ki, bu davanın əsli bərəndəsi İranda yaşayan millətlər olsun və tamam o adamlar olsun ki, 30 ildir, 32 ildir bu İslam adına bu hökumətin əlindən zülmü görüblər. Bəli. Sayın Maşallah, bəs qarşıdan gələn seçicilər, siz bayaqları işarə elədiniz, fənd ayında səhv etmirəmsə, bu seçkilər yaranmış bu problemləri aradan qaldıra bilər, yoxsa get-gedə daha da bunu dərinləşdirəcək? Söhbətlərimin içində buna işarə elədim ki, bunu keçmişdə ixtilafları seçkilərin yolu ilə həll eləyirdilər. İndi meyarhay istəsələr vaqeə seçki olsun. Seçki dünyada meyar vardır, o meyarların üzüyündən gərək olsun. Əgər istəyələr, o beynəlmiləli meyarlar azad eləsin, nə də ki, İslami qanunları gərək qoyala qırağa. Bunlar gərək əslən sistemi ki, yaradıbla seçkilər üçün, onu qoyala qırağa. Və o da olmayacaq üçün onda nizam gedir sual altına. Mənimcə dahi seçkilər vəsiləyə həll ixtilaf deyirlər. Bəlkə seçkilər necə ki, keçmişdə Riyasət Cümhur dövrəsində ixtilafları aşkar elədi, təşdid elədi. Bundan sonra vəsiləyə təşdid ixtilaflara
təbdil olacaqdır. Onu bir elbette pastorlar görürük ki, indi onlar ki, dövlətdəydilər, istifa verirlər, amadə olurlar ki, gelsinlər məclisə kandidat olsunlar. Vəli, məmləkət çox böyüyübdür, 75 milyon cəmaat vardı və müxtəlif mənatıqda məsələ təyin konandı olur. Bu surətdə rahat da ki, bunlar gelsinlər, söhdüklərini seçsinlər və seçkilər məsələsi ilə mövzunu həll eləsinlər. Burada bir məsələ gəlir qabağa. O da budur ki, aya, əsasən bundan sonra İranın sərasərinə Tehranda tutulan təsmimlər icra olunar, icra ola bilər ya yox? Mən söhbətlərimdə şayet keçmişdə buna bir müxtəsər işarə eləmiş olam. Vəli indi dahi bunun üstündə qətiyyət tapmışam, mütahalə eləmişəm, məşvərət eləmişəm o sahib nəzər adamlarına. Nəzərə yetişir ki, nə tək hökumət dahi qadir deyil sərasər məmləkət üçün təsmin tutsun və icra eləsin. Bəlkə opozisyon nəhayət sərasərdəki var idilər və istəyirdilər sərasəri bir təşkilat yaradıb və siyasətlərin sərasəri qabağa aparsınlar, onlar da dahi qadir deyirlər bu işlərin görsünlər. Yəni onlar ki, alternativ istəyirdilər yaratsınlar İranda dəyişiklik üçün, o da imkan pəzir deyil. İlləti də budur ki, bu 32 ilin ərzində elə bu qanunlara görə, bu hökumətə görə, o zülmə görə milli hərəkətlər ciddi surətdə rüşd eləyibdir. Fasilə beyni, o, mesela cameşinasi istilahından istifadə eləsək, yəni mərkəzindən piramının fasiləsi çox-çox artıb. Və Tehranda tutulan təsmimlərlə Azərbaycanda icra olunan təsmim bir heç vəz dahi həmahəngliliyi yoxdur. Orada bir ayrı təsmim tuturlar, məntəqədə ayrı bir surətdə o təsmim icra olunur. Ondan ötürü ki, bu mənatıqda milli neyrular alternativ hayı məntəqəyi yaradıblar. Yəni, milli neyru fəqət bu deyil ki, məsələn, aşkar hökumətlə üzbəyüzə dursun. Yox, bir serisi elə hökumətlə heç müxalifət də görsətmir. Vəli huzuru var orada və hazır deyil ki, o Tehranda tutulan təsmimi icra eləsin. Ya seçkilərdə dahi istəmirlər onlar təyin edən adamlara səs versinlər. Çalışırlar münfərid adamlara, o adamlara ki, həm məhəllələridir, tanıyırlar onları, onlara rəy versinlər. Ona görə də bu keçmişdə də əgər seçkilər yolu ilə təvafüq eləyirdilər ki, qudrət təqsim olsun və bunlar eləyə bilsinlər sərasəri surətdə istədikləri adamları gətirsinlər parlamana ki, bu cinahdan o cinahdan tədili qudrət icad olunsun. İndi daha o imkanı yoxdur. Nəinki istəmirlər. Bəlkə əslən cəmiyyət bir şəraitə yetişibdir ki, o şəkildə idarəsi imkan pəzir deyil. Gələcəkdə də İranda da hökumətin mərkəzi cindiyəcən Rıza Şah dövrəsindən var idi. İmkanı yoxdur bu surətdə qabağa geçsin. Gərək bir sistem ədəmi təmərküz yarana, ya əsasən bir ayrı şəklə düşən məmləkət və nişan verir ki, bu formuda məmləkəti idarə eləmək və orada intixabat təqəllübü bir dənə o iki ayaqda məmləkətdə 75 milyon içində gələsən, icra eləyəsən və öz cinahı seçəsən, bu daha imkan pəzir olmayacaqdır. Mənim fikrimcəm budur ki, İntixabat dahi vəsiləyə həll ixtilaf deyil, bəlkə vəsiləyə təşdid ixtilafdır. Və bu rabitədə əlbəttə bir sürü şəxsiyyətlər də zuhur eləyəcəklər, müstəqil adamlar ki, o cinahdan bu cinahdan deyillər və onlar da millətin xeyrinədirlər. Çünki bu cür adamlardırlar ki, əmələn daxildə hakimiyyətlə üzbəüzə duracaqlar və millət də onları təyid eləyəcəkdir. Nəhayətdə sualın cavabı budur ki, intixabat dahi həll ixtilafı üçün deyil, bəlkə ixtilafatı təşdid eləyən bir vəsiləyə təbdil olub. Ondan ötürü ki, intixabat Şurayı Nigahbanın əlindən keçirir, seçilir, təsviyyə bir növ əfrad təyid olurlar və o təyid olunan adamları dahi əməldə
kabiliyetine dair. Bir şey sayıtlarda var dendi ki cenneti. Cenneti 31 ildi üzve şurayı necahban ve 16 ildi reisi şurayı necahbandı bu adam. Yani bu adam özü bir köhne beyin, bir mütehacir malladı. 31 ildi orada o yıkarlıkta memlekette orada yaşayan milletlere tasmin tuturu. Herkese bir pervendası var. Özünün oğlu mücahid idi. Tehran'da hıyavanda dercirlikte ölüp de hiç kimse ondan ad aparmır. Veli herkesin hanevadasında bir nefer muhalif hükümet var idi. Hatta ölmeyip de zindana düşüptü. Onu reddi selahiyet eliri. Yani o adam ki özünün ne ilmi selahiyeti var, ne siyasi selahiyeti var, ne özlerinin meyarlarıyla emniyeti selahiyeti var. Özü selahiyet tayin eleyen olubdu. Bunu intikabat dahi İran'da dövranı kutulubdu. İmkanı yoktu ki bunu intikabatla ihtilafların həll eləsinlər. Ne kadar da istəsələr tikrar eləsinlər, ihtilafları aşkar olacaq ve təşdid olacaq. Çok teşekkür aziz vətənlər. Qısa bir ara alırıq. Aradan sonra verilişimiz Sayın Maşallah Bey'le devam edecek. Bizimle kalın.